Bizim vaxtımız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Əlincədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Salam, Eski Xəbər İnfo və İnfo Xəbər sosial şəbəkə izləyiciləri. Biz bu günləri Gəncə şəhərinin psixiatriya mərkəzindən baş həkim Mirzəyeva Elmira Mirzə qızının yanına gəlmişik. Ondan ötərə ki, Azərbaycan Respublikasının yaranma günü münasibətilə İnforum Xəbər jurnalının xüsusi buraxılışını təqdim etməyə. Çox sağ olun. Sizin də təşəkkür edirik bizi qəbul elədiyiniz üçün və bizi geri qaytarmamanız üçün biz təşəkkür edirik və kollektivimiz adından minnətdarıq sizə, Elmira xanım. Çox sağ olun ki, elə düz momentində vaxtında gəldiniz. Elə mən istəyirəm sizlə bir görüşəm. Azər müəllimə də mənim böyük hörmətim var. Çox düzgün, səliqəli bir insandır. Şəhid ailələri ilə, qazilərlə, ağır ruhlu xəstələrlə həmişə gəlib, əgər gəncə düşəndə gəlib ki, siz ziyarət edin. Bunu itirmək olmaz. Müharibənin ən qızğın vaxtında da bu bizə həmişə dəstək olur. Öz müdrik sözləri ilə, xoş sifəti ilə, güləricu ilə biz onu böyük-böyük minnətdarıq. Özdə biz onu demək olar ki, olaq çox istəyirik. Düzgün insandı, yaxşı məsləhətlər verir, həyatından danışır, başına gələnlərdən danışır. Biz də ürəklənirik bu ağır işimizdə nəsə bir rahatlıq tapırıq. Mənim elə sözüm sizədir ki, mən sizdən artıq dərəcədə xahiş edirəm ki, son vaxtlar, son illər bizim bax bu ağır işimiz, ağır vəziyyətimiz, ağır günümüzə, bizə bu xoş deyil, biz xalqımıza qulluq edirik. İntihası buna başqa yol göstərənlər, başqa bizə qarşı şəhər, böyükdən atanlardan biz qalmışıq, təngə gəlmişik. İstəyərdim sosial mediada da bizə dəstək olasınız. Bizə atılan şəhərlərə, pis sözlərə, pis hərəkətlərə qarşı nəsə bizə bir kömək edəyəsiniz. Bu qədər jurnalistlər zəlimlər, çoxsu dövlət işçisi deyil, biz bilirik saxta jurnalistlərdir. Onlarla vaxtımızla yoxdur dava eləmək, mübahisə eləmək. Çox çətin bir işimiz. Onlar da bizim vaxtımızı alır, bizi yorur. Çox xahiş edirəm, Azər müəllimdən də xüsusilə xahiş edirəm. Bizə bu məsələlərdə dəstək olsun, bizə ürək versin, yol göstərsin. Nə demək şərtlərdən atılır ki, sizə? Olmayan şeyləri yazılır. Məsələn, yüngül bir şey varsa onu şişirdirlər, başqa cürə yozulurlar. Çox da şərtlər. Dəfələrlə TikToka çıxıblar, deyək ki, mən transformator götürmüşəm. Özüm xəstəxanamda transformator göstərilir. Yüqər mən onu aparmışam, satmışam, xəstənin təhkabısını aparmışam. Belə gülməli belə bir iştihadlarla çıxışlar edirlər. İndi də güya bizdə nəsə yığırıq, neyin edirik, nə ayırıq, hər şeylər bizdə yoxdur. Dövlət xəstəxanasıdır, hər şeyimiz öz qaydasındadır, təzə binadır. Düzdür, qırılan, söküyən olur, o da ayrı məsələdir, bu da ağır ruhlu xəstələrdir. Bunları da aradan qaldırırıq, heç kəsə müraciət eləmirik, heç kəsə narahat eləmirik. 20-ci ildə hətta bu xəstəxanaya köçəndə xəstələrimiz özümüz gətirdik. Bütün inventarlar, çünki vəziyyət ağır idi, müharibə dövrü idi, hamısını özümüz yerləşdirdik. Biz çalışırıq, heç kəsə əziyyət verməyək, heç kəsi narahat eləmək. Bax, buna görə biz çox pis olur ki, nəyə görə bizə belə şəhərlər atırlar? Bizə niyə belə sözlər deyil? Əsas da bu əlillərin bərpə mərkəzindən. Xəstələrimizin pensiyaları kəsilir, onlar başa düşürlər ki, bizlik deyil. Biz ancaq bunları müalicə edirik, sənət veririk. Başqa işlər bizlik deyil. Bunlarla bağlı hansısa bir media üzvlərə istəyir, yaxınlaşıb sizdən müsaadə götürmü? Yaxınlaşırlar, amma çoxsuna heç biz qəbul eləmirik də. Yola salırıq ki, bu sizin işiniz deyil, bir mətbuat xidmətinə. Orada araşdırılsın. Çünki vaxt yoxdur onlar qəbul eləməyə. Bir də təşəkkür edirəm. Çox sağ olun. Dəvət elədiniz, qarşıladınız, xoş qarşıladınız, xoş niyyətlə qarşıladınız. Biz də xoş niyyətlə sizə yaxınlaşmışdır. Çox sağ olun. Minnətdaram. Çox sağ olun. Çox sağ olun. Allah köməyiniz olsun. Sağ olun. Emrə xanım, bu işlərlə, bu hüquqlarla bağlı, bu qədər sözlərlə bağlı hansısa bir hüquq mühafizə orqanlarına müraciət eləmişsiniz mi? Rəsmi müraciət eləməmişik, amma belə söz gəlişi demişik. Çünki onlara da adamı rəyə alırıq ki, indi onlar da yəqin çox eyç kastururlar ya nəsə.
tam psixi cəhətdən sağlamat deyirlər ki, belə yollara, belə işlərə atırlar. Bir mütəxəssis kimi onları da başa düşməyə çalışıram. Yəni, psixikası yerində olan adam belə hərəkətlər eləməz. Kişi yana gələr ki, ehtiyacım var, nəyim var, maliciyyə, nəyəsə biz də kömək edə bilərik. Amma bu yol yaxşı yoldur, kişi yolu deyil bir sözlə. Aydın, çox sağ olun. Sağ olun. İştahını da deyirim. Çox sağ olun. Yüz ki, xəbər info və info xəbər sosial şəbəkə izləyiciləri, dəyərli vaxtınızı bizə ayırdınız, bizi dinlədiniz. Növbəti səhiyyə ocağında görüşənə dək. İnformator Cinarə Oruç qızı və rəhbərimiz Azər Xudayaroğlu. Təşəkkür edirəm, nətlərəm sizə 102 xəbər, info və info xəbər TV sosial şəbəkə izləyiciləri. Bizimlə qalan yeni səhiyyə ocağında görüşənə dək və Elmə xanım sizə kitabı təqdim edirəm. Çox sağ olun. Bizimlə Mirzəyeva Elmira Mirzə qızı idi və informator Cinara Oruç qızı rəhbərimiz Azər Xudayaroğlu. Çox sağ olun. Sağ olun. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.